Tovuz sakini uzunluğu 10 metrdən artıq təsbih hazırlayıb. Onun məqsədi təsbihi 20 metrə çatdıraraq Guinness-in rekordlar kitabına düşməkdir. Tovuz şəhər sakini Qəzənfər Nəcəfov kiçik təsbihlərin muncuqlarını toplayaraq 10 metrdən artıq uzunluğu olan təsbih hazırlayıb. Ömrünün 7 ilə qədərini sərf etdiyi təsbihin çəkisi 4 kilogramdan artıqdır. 2000 ədəd muncuğun düzülüşündən ərsəyə gələn təsbih üçün o təxminən 500 manatdan artıq xərç çəkib. İpək sapa düzülən təsbihi kəhrəba, ebonit, tekstilit, farfor və digər materiallardan olan müxtəlif görünüşlü və həcimli muncuqlar bəziyir. Tovuz sakini bu cür işlərin həvəskarı olduğunu, lakin onu satış üçün nəzərdə tutmadığını deyir. Usta bildirir ki, əsas məqsədi bu təsbihi 20 metr uzunluğa çatdırmaqdır. Qəzənfər Nəcəfovun əsas arzusu bu işi ilə adını Guinness-in rekordlar kitabına yazdırmaqdır. Ustanın əl işini ərsəyə gəlməsində ona ailə üzvlərinin əsasən də həyat yoldaşının yaxından kömək etməsi olub. Onun sözlərinə görə ailədə əvvəllər hamı ehtinasız yanaşırdı onun bu həvəsinə. Sonralar gördülər ki, mən bununla yaşayıram, bununla nəfəs alıram. Başladılar evdəkilər də kömək eləməyə. İlk əvvəl 3 metr olsa da daha sonra təsbihi uzatmağı fikirləşib. Ustanın düzəltdiyi bu uzun təsbih evinə gələn qonaqların da diqqətini çəkir. Hətta gözündə yaranan problem belə 63 yaşlı ustanı diqqət, dəqiqlik tələb edən işindən ayıra bilməyib. Qəzənfər usta əl işini Guinness-in rekordlar kitabına düşdükdən sonra muzeylərin birinə təqdim etmək fikrindədir. Qəzənfər kişi nə olursa olsun bu əl işini heç vaxt satmayacağını deyir. Hətta bu sənət əsərinə ömrünü sərf etdiyini və bunu satarsa yaşaya bilməyəcəyini düşünür. Əvvəlcə 3 metr 70 santimetr düzəltdim. 3 metr 70 santimetrdən sonra elədim 5 metr. 5 metrdən sonra qarşıma məqsəd qoydum ki, bunu 10 metr eləməliyəm. Başladım bunu, artırdım, gətirdim, həmin səviyyəsi aldım. Oldu 10 metr 30 santimetr. 30 santimetr sadəcə olaraq bu balacaların diametriyə. Ancaq 1000 ədəd bir tərəfindədir, 1000 ədəd, 2000 ədəd açıb saya da bilərik, dəqiq baxa da bilərik. Buna elə əziyyət çəkmişəm ki, haradasa tam bu təsbihin ortaya çıxmağına 6-7 il əziyyət çəkmişəm. Nə tər çəkmişəm? Yığdıqca sövmüşəm. Ya səhv yığmışam, ya xoşuma gəlmir, ya orif yığmışam, qutarmışam, açanda görmüşəm, bax 3-4 yerdə muncuqları səhv qoymuşam. Bir də sövmüşəm. 2 top bəlkə buna ipək kəndir istifadə eləmişəm. Bəlkə 20 metriyə çatdıram. Fakt planım var, amma biraz maddi cəhətdən. Planım var rəyəmdə ki, bəlkə 20 metr olsa özləri çağırır gəlirsə kitaba salmaq üçün. İndi ola bilər 10 metrə biraz gödəkdim deyim, kəmdim deyim də buna görə.